Saç tökülməsi artıq ciddi problem olub, insanlar arasında böyük fiziki və psixi çətinliklər yaradır. Saç tökülmənin bir neçə səbəbləri vardır. Bunlara irsi faktor, hormonal dəyişikliklər, immunitetin aşağı düşməsi, daxili orqan xəstəlikləri, stres, gərginlik, infeksiyon xəstəliklər, qeyri-düzgün qidalanma, kimyəvi maddələrin təsirini göstərə bilərik. Ümumiyyətlə, alopesiyanın özünün 4 növü vardır. Bunlara androgenetik alopesiya, diffuz alopesiya, ocaqlı alopesiya və çapıq alopesiyanı göstərə bilərik. Müəyyən olunmuşdur ki, saç dərisinə bəzi tük follikulları insan bədənindəki kişi hormonlarına qarşı çox həssasdır. Lakin qadınlarda və kişilərdə bu cür tük follikullarının yerləşməsi çox fərqlidir. Belə ki, əgər qadınlarda bütün saç dərisi boyu yerləşdirsən, kişilərdə isə kişi hormonlarına həssas olan tük follikulları saçın ancaq təpə və gicgah nahiyələrində yerləşir. Buradan da kişilərdə olan saç tökülməsinin xarakterik formasının nə ilə əlaqədar olmağı aydın görsənir. Androgen alopesiya ən geniş yayılmış saç tökülməsi olmaqla irsi xarakter daşıyır və daha çox kişilərdə müşahidə olunur. Androgen hormonlarının artıqlığı, əgər saqqal və bığ nahiyəsində tüklərin yurdlaşmasına, artmasına səbəb olursa, başın təpə nahiyəsində isə tüklərin tökülməsinə səbəb olur. Ona görə də saç əkimi zamanı, əgər saqqal və bığ nahiyəsindəki tük follikullarını biz başın təpə hissəsinə əksək, əməliyyatdan sonra əgər orqanizmdə hormonların artıqlığı belə olsa, o zaman tüklər azalma əvəzinə yurdlaşacaqdır. Və müasir saç transplantasiyası da məhz bu prinsipə əsaslanır. Androgen alopesiyadan əziyyət çəkən qadınlarda isə adətən yağlı sebareyə, akne və üzlərin tüklənməsi halları baş verir.